Nizami rayonu. Babək prospekti. Hı-hı. 111 A. 111 A. Azərnəyin. Azərsu tikinti xəstəxanası. Xəstəxanasının. Yəni ki, bura korpusuz da. Diyaliz institutu da. Diyaliz xəstələri burada olur. Hı? Aşağı daha sizə göstərəcəm. Olur, bura gəl, diyaliz edirlər. Gəl, gəl, gəl. Keçin, keçin. Burada yaşayırsınız, nəsiniz? Baba, gəl içəri, bax qadam. İçəri, içəri. Deyə görüm. Neçə ildir burada yaşayırsan, Asako? 22 ildir. 26 avqustun 10-dan. Neçə nəfər yaşayırsınız burada? Şu anda burada yaşayırsınız. 9 nəfər. Burada 9 nəfər yaşayır. Biri otaqdır, biri burada, biri oradır. Sən adın familiyan nədir, Asako? Adım familiyam Hüseynov Sovet. Hüseynov Sovet, Hüseynov olan. Hansı rayonda məcbur köçəcək? Füzuli rayonda. Füzuli rayonun arasında? Nizami küçəsində. Nizami küçəsi? Nizami 21. Hansı tərəfə, nəyin yanındaydı oru? Nəyə yaxındı oru? Köhnə göz balinsəsində. Köhnə göz balinsəsində. Pekarınız at tərəfdə idi? Pekarınızdan bəri, bəri. Mən Füzulidən nə biləsən? İki yolu, bir şəhərə yer, bir də bizə. Hə. Sənin əyəğin burada? Burada olub, Niyə, nə olub? Burada elə qəfirdən durbaya vurdum. Durbaya vurdum, ayağı. Qangren elədi. Qangren, o şönə bu şönə. Bura nə gedir bu korp, bina nə gedir? Bax, bu bina nə gedir, bax, bu yaşadığınız bina nəyin balansındadır? Səhiyyə Nazirliyinin, Azərsu, Azərsu tikinti xəstəxanasının korpusundadır. Burada cəm nə qədər kişilər bilər, neçə ailə var cəm? Buranda. 100 ailə. Həyətdə zadlı. Həyətdə deyiblər var. Həyətdə deyiblər. Aha. Burada yəni ki, şərait budur. Aha. Bak, yenə də deyirəm, bax, həqiqətən də çox ağır durumdur. Bax, burada Qobu Parkda, ondan başqa qəsəbələrdə yaradılan şəraiti indi görürəm də, görürəm ki, dağda şey olur da, bir baxmırlar, səhlənkarlıq edirlər. Bax, görün, bax, orada yaşayan analar, bacılar. Bax, siz də görün ki, siz də bu durumdan çıxmışsınız. Dövlət sizə o cürə şərait yaradıbdır. Onda qoruyub saxlamaq bizim bir nömrəli borcumuzdur. Və bunu da heç kim unutmasın ki, qaçqın və məcburi köçkünlərin problemləri bizim üçün, şəxsən mənim üçün bir növləri problemdir. Bunu da olan da Heydər Əliyev deyibdir. Bax, gördüyünüz bu Azərsu xəstəxanasının, Səhiyyə Nazirinin balansında olan xəstəxana həqiqətən çox bərbat gündədir. Yəni, burada ağır durumdur. Bax, görürsən, bu ailə məcburi köçkündür. Bax, görürsünüz, bax, yəni birinci qrup əlidir. Onun həyat yoldaşıdır. Adın nədir, hanım? Sumaya. Sumaya hanım. Allah sizə əlindən öpürəm. Allah köməyin olsun. Yaqın ki, adiyyat üzrə qurumlar və mən bura tez-tez gələcəm. Gələcəm inşallah. Burada indi biraz Allahın köməkliyinə burada dəstək verəcəyin. Və dövlətimizlə məcburi köçkünlərin arasında körpüyə, yəni etibarlı biz dəstək verəcəyin. Yaqın ki, əminəm ki, qaçqın və məcburi köçkünlərin xüsusi komissiyası gələcək bura. Buranı birdən də yoxlayacaq. Görsünlər, burada neçə ailə yaşayır. Bunların kommunal qeydiyyatları düzdür ya düz deyil. Və buradakı ağır durumda ailələrin hamısı siyahıları çıxarılmalıdır ki, həqiqətən bura çox vəziyyət ağırdır. Mən yenə də deyirəm, yanınızdayam, gələcəyində, gedəcəyində, yaqın ki, tezində bir də gələcəyim. Allah köməyin olsun. Sözüm var, Asako? Sözüm var. Mən bir dənə sizə səhslənirəm, inşallah tezliklə də bu baş verəcək. Mən bunu hiss edirəm və mənə də deyirlər. Bizim tezliklə, bu tezliklə torpaqlarımız geri qaytarılır. Sənab Prezidentin, Ali Başkomandan İlham Heydərov Əliyevin siyasətinin nəticəsində biz əmin ola bilərəm. Mən hər sözü deyəndə ölürəm. Özüm yataqxanada yaşayıram, ağır durumda. İstəsən, gündə bir dənə dörd otaqlı ev bəzi adamlar kimi adıma keçirib sataram. Mən elə şərəfsiz insan deyiləm. Mən öz doğma torpağıma və əminəm ki, tezliklə də qayıdacağam. Bu yay qayıdacaq və sizi də səsləyirəm doğma torpaqları qayıtmağa və müvəqqəti sizin sığınacağınız yeni mənzillərdən köçəsiniz. Müvəqqəti sığınacaq. Yeni mənzillərdə köçəsiniz öz torpağınıza. Bax, belə də anamın da bu üzləri orada gülsün. Yeni evində də gələ basanın bu əlilliyini nəzərə alsınlar inşallah. Gələ biz də sizin evinizdə qonaq ola. Bir səkən çay içək. Anam pulov dəmləsin, biz də ye. Xəstəxanayla bağlı, haradasına getmək lazımdır, dəstək lazımdırsa, mən sənin qulluğunda hazırım. Sözün tapşırığım var. Allah prezidentimizin canı sağ olsun. Allah dövlətimizi qorusun. Əsas dövlətimizdir. Azər bu dövləti qorusun. Bu hakim